Qeyri-hökumət təşkilatlarının bir qrup nümayəndəsi bugün Xocavəndin Edilli kəndində tapılan kütləvi məzarlığı ziyaret edib. Bu barədə daha ətraflı birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu bizə məlumatları çatdıracaq. Salam Pərviz, eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Xocavənd rayonunun işğaldan azad edilmiş Edilli kəndindəyik. Ötən gün Edilli kəndində tapılmış kütləvi məzarlıqlar barədə tamaşaçı auditoriyasına ətraflı məlumat verildi. Bəli, biz də hazırda həmin kütləvi məzarlığın tapıldığı ərazidəyik. Bugün bu əraziyə ölkənin 10 GHT rəhbəri səfər edirlər və onların bura səfərlərində məqsəd əlbəttə ki, bu ərazilərlə tanış olmaq və gördüklərini digər auditoriyalara çatdırmaqdır. Həmin GHT rəhbərlərindən biri Ramil İskəndərli də bizimlədir. Hər vaxtınız xeyir olsun Ramil müəllim. Burada gördükləriniz və sonra görəcəyiniz işlər var da məlumat verərdim. Əlbəttə bugün biz kütləvi, aşkar olunmuş kütləvi məzarlığı ziyaret elədik və növbəti dəfə Ermənistan Respublikasının törətdiyi müharibə cinayətlərinin şahidi olduq. Və hesab edirik ki, burada törədilmiş 1-ci Qarabağ müharibəsi dövründə azərbaycanlı əsir və girovlara qarşı insanlıq əleyhinə cinayət beynəlxalq ictimaiyyətin nəzərinə çatdırılmalıdır və qeyri-hökumət təşkilatları bu sahədə hesabatların hazırlanaraq bəyanatlar və digər formada beynəlxalq təşkilatlara, aidiyyatı qurumlara öz mesajlarını çatdırmalıdır və hesab edirik ki, həm sosial şəbəkələr vasitəsilə, həm ənənəvi kommunikasiya vasitələriyle biz həqiqətləri beynəlxalq cəmiyyətin nəzərinə çatdırmalıyıq və eləcə də bu törədilmiş əməl beynəlxalq hüququn, beynəlxalq humanitar hüququn, beynəlxalq insan hüquqlarının kobud şəkildə pozulmasıdır. Belə ki, Cenevra konvensiyaları, Nürnberg hərbi tribunalının qərarında extrajudicial, yəni məhkəmədən kənar və özbaşına edam hərbi cinayət sayılır və eyni zamanda kütləvi məzarlıqlar bir daha sübut edir ki, onlar Cenevrə konvensiyasının tələblərində göstərilən qaydada yox, halbuki orada göstərilir ki, dini ayinlərə riayət etməklə fərdi qaydada mülki şəxslərin dəfn olunmasına riayət olunmalıydı. Lakin bu hərbi cinayət nəticəsində heç bir qaydalara əməl olunmuyor və bunu biz beynəlxalq ictimaiyyətə çatdırmalıyıq. Təşəkkür edirəm Ramil müəllim. Bəli, qeyd edim ki, vətəndaşlarımızın, soydaşlarımızın bu ərazidən tapılmış qalıqları paytaxta ekspertiza üçün aparılacaq və onun kimə aid olduğu müəyyən ediləcək. Buyurun. Təşəkkür edirik Pərviz. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda Xocavəndin Edilli kəndindən əməkdaşımız Pərviz İmranoğlu idi.